2023-cü ilin ötən dövrü ərzində milli parkları 252 mindən çox turist ziyaret edib. Ümumiyyətlə, son 2 il ərzində həm ölkə vətəndaşlarının, həm də turistlərin daha çox üst tutduqları məkanlar milli parklar və dövlət qoruqlarıdır. Onu da qeyd etmək istəyirəm ki, ilk üçlükdə, yəni turist qəbul edən milli parkları sıralasaq əgər, ən birinci yerdə Göygöl, daha sonra Abşeron Milli Parkı və Şahdağ Milli Parkı üçlüyü tutur. Eləcə də sıralama ilə digər milli parklar da hər ilkindən müqayisədə bu il daha çox turist qəbul edir. Onu da qeyd etmək istəyirəm ki, bu turistlərin içərisində həm yerli, həm də xarici turistlər mövcuddur. Ümumilikdə ölkəmizdə 116 ekoloji turizm marşrutunu əhatə edən 10 milli park, 10 dövlət təbiət qoruğu və 24 dövlət təbiət yasaqlığı var. Ekosisteminə görə bir-birindən fərqli təbiət abidələri sayılan milli parklar Abşeron yarımadasında ölkənin şimal, cənub və qərb hissəsində yerləşməklə rəngarəng landşaft komplekslərini özündə birləşdirir. Turizm ekspertləri də deyirlər ki, hazırki fəslə görə qonaqlar daha çox Qaranuhur gölünü, Şahdili ərazisini gedib görmək istəyirlər. Bunlarla yanaşı Hirkan, Abşeron və Ağgöl əraziləri də turist qəbulunda ön sırada olan ərazilərdəndir. Qiymətlər dəyişilir, qrup turları və individual turlar ola bilir, təşkil olunur daha doğrusu. Milli parklara qrup turlarının qiymətləri orta hesabla 25-35 manat arasında dəyişilir. İndividual turların qiymətləri isə 50-60 manat dəyərində dəyişir. Təbii ki, bu da turistlərin bəzi istəklərinə görə dəyişilən bir qiymətlər çıxır. Turistlərin sayında müşahidə olunan artım insan-təbiət vəhdətinin qurulması istiqamətində aparılan ardıcıl maarifləndirmə işləri ilə yanaşı sosial şəbəkələr üzərindən təbiətimizin foto və videolarda tərənnümünün ekoturizmin təbliği istiqamətində tərəfdaşlarla birgə həyata keçirilən fəaliyyətin nəticəsidir. Gülnar İlqarqızı, Zaur Həşimov, Teleseher.